Ümumi mövzulardan qalıb bir sual verim sənə. Məsəl üçün, hal-hazırda bəzi qardaşlar var, belə bir şübhə mi deyim, nə deyim ona, deyirlər ki, üzr bir cəhli məsələsində, bəli, alimlər şirk məsələsində cəhaləti üzr görməyən alimlər, cəhaləti üzr görməyən alimlər, deməli, təkfir məsələsində cəhaləti üzr görmədikləri üçün birbaşa təkfir edirlər. Aha. Yəni ki, kimdə şirk ishar olunursa, bu adam birbaşa, yəni ki, hüccətsiz, nə bilim, təkfirin maniyyə şərtləri tətbiq edilmədən birbaşa kafir adlanır, müşrik adlanır. Bu, yəni ki, üzrü, şirkdə üzrü, cəhaləti üzr görməyən alimlər həqiqətən belə tətbiq edirlərmi? Varmı belə bir şey? Bəlkə məsələni başqa cür quraq. Yəni, məsələni filan alim belə deyir, belə deyirsə bundan nə nəticə çıxarır, bunun üzərində qurmayaq. Yəni, məsələn, məsələni dəlil üzərində qursaq, ümumiyyətlə, şəriyyətdə cahillik üzürdü ya yox, bu daha yaxşı olar. Çünki biz bu məsələyə baxsaq, qardaş, görərik ki, ümumiyyətlə, cahilliyin üzr olub-olmaması məsələsi. Hətta o alimlər ki, cahilliyi üzr görmürlər, o alimlər gəlib bu cür yerlərdə o cür mövzuları heç vaxt müzakirə etməzlər. Yəni, o alimləri tanıyan insanlar bunu rahat bilir. Ona qədər bir ağlan mən qardaşa dedim ki, sən gedib, vallahi, belə sualları bəzən bizə qardaşlar edilə, axı, bu sualları niyə qədər, məsələn, filan şeyxə vermirsiniz? Axı, adam həyal edir. Adam qorxur ki, iki sual artıq üçüncü də sənə çıxaracaq otaqdan. Ged öz işinlə məşğul ol. Amma bəzən o şeyxləri başqa cür burada təbliğ edirlər. Elə göstərməyə çalışırlar ki, yox, elə bu şeyxlərin elə dəvəti bunun üzərində qoyub. Belə deyil. Elə bu heç yadımdan çıxmır. Şeyx Salih Əl-Fovzana biri sual vermişdi. Deyəsən, Rusiyadan olan tələbələrdən biri idi. Sual vermişdi ki, bizdə insanlar orada gətirdi ki, yəni, dini kitablar tərcümə olunub. Yəni, demək istəyirdi ki, cahillik yoxdur filan peşməkan. Namaz qılmırlar. İndi şeyxə sual verdi ki, bu insanlarla biz necə müamilə edək? Şeyx qayıtdı belə cavab verdi ki, ola bilsin bilmirlər. Onlara namazı öyrədin, başa salın. Yəni, subhanallah, sual verəni hökum maraqlandırır. Şeyxi isə dəvət. Şeyxin cavabı qısa oldu. Dedi ki, ola bilsin bilmirlər, onları öyrədin. Dəvət eləyin. Yəni, insan belə şeylərə həris olmaq. Amma qaldı ki, elmi olaraq, əl-üzr bil-cəhil məsələsi, cahilliyin üzr olması məsələsi, qardaşlar, bunu yəqinən bilin. Cahillik şəriətdə üzrdü bütün alimlərin icması ilə. Bütün fikri məsələn, Ramazan oruzudur. Bilmədən yedin içdin. Unutqanlıq, bilməməzlik, cəhalət və xəta. Bu üçü də Quran, sünnə və alimlərin icması ilə üzrdür. İndi sual çıxacaq sənə. Hətta cahilliyi üzr görməyən alimlər də bunu deyir. Bəli, deyəcəksən, bəs niyə cahilliyi üzr görmürlər? Filan-filan məsələlərdə. Elə məsələ budur ki, filan-filan məsələlərdə. Çünki onlar da bunu qəbul edirlər ki, qayda olaraq, dində, İslam şəriyyətində cəhalət üzrdür. Xəta üzrdür. Unutqanlıq üzrdür. Bu üç şey İslam dinində, Quran, sünnə ilə və sələfin icması ilə üzrdür. Bunda ixtilaf yoxdur. Bunun əksin deyən bir alim belə olmuyor. Sadəcə olaraq, sonraki dönəmdə, yəni son 2-3 əsrdə gələn bəzi alimlər deyiblər ki, filan məsələlərdə cahillik üzr deyil. Ona görə ki, deyiblər ki, cahillik məfhumu yoxdur. Yoxdursa necə üzr ola bilər? Onlar əslində cahillik üzr görürlər. Sadəcə ola deyirlər ki, şəriətdə elə məsələlər var ki, o məsələlərdə insan cahil ola bilməz. Yəni, biz qəbul etmirik ki, müsəlman ola və şəriətin bu məsələsində cahil ola. Yəni, bu məsələdə cahillik məfhumu yoxdur. Bu məsələdə müsəlman cahil ola bilməz. Onlar bu mənada deyiblər.
Yoxsa cahillik üzr deyil deyə bir şey yoxdur əslində. Onlar bu mənada deyiblər və nələri deyiblər? Deyiblər ki, məsələn, böyük şirk. Allahdan qeyrisini getdi, qurban kəsdi. Bu deyiblər zahir məsələdir. Xafi məsələlərdə, gizli məsələlərdə, tutaq ki, cahil olsa, cahillik qəbul edilir, cahil ola bilər. Amma zahir məsələlərdə insan cahil ola bilməz və ya kimsə iddia etsə cahilliyi bu üzr ola bilməz. Hə? İndi sual ortaya çıxır ki, yaxşı, bir məsələnin zahir və ya xafi olması üçün meyar nədir, ölçü nədir? Özündən soruşmaq lazımdır. Yəni, meyar nədir ki, məsələn, Allahdan qeyrisinə qurban kəsmək? Yox, mən bundan bilsən, niyə bu suallar verirəm? Bizdə, məsələn, sən deyirlər, danışırlar. Amma bilmirlər ki, bunun altını nədir, üstünü də bilmir. Yanını, sağını, heç nəyini bilir. Bir dənə eşidib, məsələn, eşidib ki, murciyə. Kimdən xoşu gəlmir, deyir murciyə. Deyirsən, qardaş, murciyə nədir? Murciyənin tərifi necə olur? Murciyə nədən ibarətdir? Bəlkə bunun iki dənə buynuzu var, dörd dənə əli var. Kimə murciyə deyilir? Bir ara dəb olmuşdu. Kimdən xoşu gəlmir, deyir murciyə. Və kiminsə, hindi də başqa cürdür. Kimdən xoşu gəlmir, deyir hizbi, müməyyi. Və ona uyğun danışmadın, deyir hələ biçi. Yəni, qarış meyyar olmalıdır. Sən mənə meyyar gətir, ölçü gətir ki, bu çərçivədir. Kim bura girdi, olur hizbi. Gətir bunu, bu çərçivəni. Görün, mən bu çərçivəyə sığıram ya sığmıram. Bəlkə bu çərçivə mənlik deyil. Həmçinin də bu məsələ. Ona görə, məsələn, Allahdan qeyrisinə qurban kəsmək. Deyiblər ki, bu böyük şirkdir. Uluhiyyə tohidində olan bir məsələdir. Bu zahir məsələdir. Zahir məsələdir, yəni xafi deyil. Yəni, heç kəsə gizlin deyil ki, bu şirkdir. Bu söz özü batildir. Niyə bilirsiniz? Çünki bunun batil olduğunu, Quran sünnəyə ehtiyac yoxdur qayıtmağa. Bu sözün batil olmağını biz praktikadan bilirik, yaxı. Məsələn, bizdə Azərbaycanda gedir, pirə, qurban kəsir. Allahdan qeyrisini qurban kəsir. Gəlir, qohum əqrəbadan o qədər olub, söhbət edirsən, praktikadan görsən axı. Deyirsən ki, evdə Quran var, praktikadan deyirəm. Deyir, hə, tərcümə, hə. Gedir, Vasim Məmmədəliyevin tərcüməsini gətirir. 4 dənə, 5 dənə yaylığın içində dəsmalın hörmət edir Allah kəlamıdır deyə. Açırsan, özünə bilə-bilə oxutdurursan. Bu dəvətdə yaxşı üslubdur. Çünki sən deyirsən saqqallı, vahabi və s. Amma özünün evində olan etibar elədiyi kitabdan açırsan, deyirsən fikir ver, fəsallili rabbika vənhar. Rabbin üçün namaz qıl, qurban kəs. İnnə salati və nusuki və məhiyyə və məməti lillahi rabbil aləmin. Mənim namazım, qurbanım, həyatım, ölümüm aləmlərin Rəbbi olan tək Allah üçündür, qurbanım. Və s. ayələr. Hə. Başa salandan sonra ki, yəni, qurban Allaha edilməlidir. Deyir ki, hə, mən bunu bilmirdim. Yəni, insan öz dilinə deyir ki, mən bunu neynəmirdim? Bilmirdim. Yəni, nəyi? Yəni, mən bilmirdim ki, qurban pirdə kəsilə bilməz, qəbirə kəsilə bilməz, tək Allah üçün kəsilməlidir. Bu insan öz dili ilə deyir ki, mən bunu bilmirdim. Bu nə deməkdir? Yəni, mən bu məsələdə, yox, üzr demirəm, bu məsələdə cahil idim. Sən deyirsən ki, filan alim deyir ki, bu məsələdə insan cahil ola bilməz. Qardaş, filan alim desinə, axı, olur axı. Yəni, mən gözümlə gördüyümə inanım, yoxsa gözümü yumum, gördüyümü inkar edim və kimisə batıl üzərində təqlid edim, lap alim olsa da. Bunu necə qəbul edərsən sən? Qardaşlar, alimlər demir, cahillik üzr deyil. Bunu deyən alimlər bilsin nədir? Onlar deyir ki, müsəlman bu məsələdə cahil ola bilməz. Yəni, bu məsələdə insan cahil ola bilməz. Cahillik məfhumu yoxdur, amma var axı. Çünki o alimi qınamır adam. Elə yerdə yaşayır ki, doğrudan da onun yaşadığı yerdə bu sözü deməyə haqqı var. Doğrudan da orada ola bilsin ki, bu belədir. Ona görə sən fikir ver, qardaş. Hətta Saudiyada alimlər ki var, o alimlər ki, Saudiyadan, elə alimlər var, Saudiyadan kənara çıxıblar, çox ölkələrdə olublar, elə alimlər var, Saudiyadan kənara çıxmayıblar. Bax fətvalarında, hətta Saudiya alimlərinin içərisində, gör necə fərq görəcəksən. O alimlər ki, Saudiyadan kənara çıxıblar, cürbəcür ölkələrdə olublar.
Hələ Saudi alimlərin, indi də Saudiyada yaşayır. Onların fetvaları ilə o birisindən fetva göynə yer qədər fərq olur. Ona görə Şeyx Albani gör. Çünki Şeyx Albani təsəvvürlə Avropa ölkələrinə zəng gedib çıxmışdı dəvət üçün. Avropa ölkələrinə zəng gedib çıxıb. Nəsrani ölkələrinə dəvət üçün. Suriyada olub, Urdunda olub, Saudiyaya gəldi 2 ildə. Yəni bu şeylər təsir eləyir. İnsanın ümumiyyətlə adi İmam Şafini götür. Bağdadda verdiyi fətvaları ilə Misirdə verdiyi fətvalar arasında fərq oldu. Ələm təkfirdən getmə, adi fikri məsələlər. Ona qədər Şafi, İmam Şafinin fikrində belədir. Deyirlər ki, İmam Şafi qədimdə belə deyir, cədiddə belə deyir. Qədim, yəni Bağdadda cədid, yəni rəyindən döndüyü məsələlər var. Məsələn, bir məsələdə İmam Şafidən iki rəy gəlir. Qədimdə belə, cədiddə belə, Bağdad, Misir. Adi fikri məsələlər deyir. Namaz nə, dəstəmaz nə əlaqəli. Qaldı ki, başqa məsələlər necə? Bu cür məsələlər. Yəni, biz bunu praktikada görürük ki, insan bu məsələlərdə cahil ola bilər. Aydındır. Həm də, məsələn, biz bunu, məsələn, bunu deyən alimlər deyirlər ki, insan əsma və sifət, əsma və sifətlər məsələsində cahil ola bilər. Qəbul olunur. Amma məsələn, Allahdan qeyrisinə qurban kəsmək, nəzir vermək və s. bunda cahil ola bilməz. Yəni, niyə? Məsələn, Allahın... O da tövhiddi, bu da tövhiddi. Ondan əlavə. Məsələn, tutaq ki, Allahdan qeyrisinə qurban kəsmək. Quran və sünnə. Quran və sünnə. Allahdan qeyrisinə qurban kəsmək olmaz desə, deməsəydi. Sən bunu fitrətən bilə bilərdin ki, Allahdan qeyrisinə qurban kəsmək olmaz? Yox. Çünki bu fitri məsələ deyil. Aydındır. Fitrət his buna dəlalət eləmir. Ağıl da buna dəlalət eləməyə bilər. Quran və sünnə belə əmr edib, biz də belə edirik. Amma əsma və sifətlərdə elə məsələlər var. Məsələn, Allahın üluv sifəti, ucada olması. Buna Quran, sünnə, icma, əqil, fitrət, his hər şey dəlalət edir. Zahir, xafi məsələdirsə, elə bu zahir olmalıdır. Bunda cahillik üzr olmalı deyil. Amma bütün əsrlər boyunca o bidət, yəni əhl-i sünnədən başqa, mən sizə sual verirəm. Elə bidətçi firqəsi olubmu ki, Allahın üluv sifətini inkar etməsin? Hamısı inkar edir də düzdürmü? Əhl-i sünnədən başqa elə bir bidət firqəsi olubmu ki, isbat eləsin? Yox, hamısı inkar edib. Cəhmilər, müətəzilə, əşarlər, elə əhl-i sünnən qırğını onlarla nə olub əsas? Allahın ad və sifətləri məsələsi. Niyə təkfir olunmayıblar onlar? Niyə təkfir olunmayıblar? Hər əsirdə. Üluv sifəti zahir məsələ. Zahirə qalsa ən zahiri budur. Çünki Quran və sünnə bunu deməsəydi, insanın hətta fitrəti buna dəlalət edir. Zahirdirsə, elə ən zahiri budur. Ona qədər Şeyx Albani rahimehullah bu məsələdə danışanda cariyə hədisin dəlil gətirir. Cariyə hədisi fikir ver, Səhih Müslimdə gələn. Peyğəmbər sallallahu əleyhi və səlləmin cəmiyyətində cariyə savadsız, cahillik demirsə, yazıb, oxumağı bacarmayan çoban bir qadın. Sual verirlər, Allah hardadır, deyir səmada. Yəni, Allah Rasulunun, Şeyx Albani deyir, cəmiyyətində yazıb, oxumağı bacarmayan savadsız, cariyə çoban bir qadın Allahın hər şeydən ucada olduğunu bilirdi, bundan cahil deyildi. Gör, bu məsələ Allah Rasulunun zamanında necə zahir idi ki? Çoban bundan bir xəbər deyildi. Və lakin bugün Əl-Əsharın doktorları bundan cahil qalıblar. Şeyx Albani deyir, zamana bax, necə dəyişib. Yəni, Allah Rasulunun cəmiyyətində yazıb oxumağı bacarmayan savadsız çoban cariyə bir qadın üçün zahir olan bir məsələ bugün Əl-Əsharın doktoru üçün xəfi qalır. Qala bilir də yəni, hə? Qala bilirsə, o birisilər necə? Ona qədər bu zahir, xəfi, ona qədər bu şeylərin üzərində qurmayın. Alim belə dedi, filan belə dedi. Biz baxırıq əhl-i sünnənin icmasına, biz baxırıq Quran və sünnəyə və biz baxırıq vaqiyə, yəni praktikaya ki, İnsan bu məsələdə doğrudan da cahil ola bilir, yox, ola bilmir. Və əqidə bu şeylərin üzərində qurulur.
Bak, o cehaleti üzür görmeyen tutar ki, deyən ki, orada cahillik məsələn yoxdur deyən alimlər. Mən müəyyən bir şəxsi gətirəndə ki, bu filan kəs şirk edib ya da qurban kəsir. Bu alimin mənhecinə görə o adama birbaşa kafirdir, yoxsa təkfirin qaydaları tətbiq edirlər onlar, o alimlər. Yəni alimlər üçün belə bir fikir yaranıb, onu niyə görə bu sual verən, axı? Çünki belə bir fikir yaranıb ki, o da bir şübhədir. Yəni deyirlər ki, biz alimin yolu ilə gedirik. Həminki alimlər deyirlər ki, cəhalət üzr deyil şirk məsələsində. Ona görə bu fikirdə olan alimlər kimdə şirki izhar görürlərsə, açıq-aşkar. Ona təkfirin qaydaları, maniləri o məsələdə cəhalət yəni ki, tətbiq eləmirlər. Birbaşa onun mülkülük hökmünü verirlər. Belə bir şey varmı? Yəni ki, alimlərdən belə deyən olub. Bəli. Olub. Bəli. Yəni birbaşa həminki şəxs alimlərdən belə deyən olub. Çünki əgər cahilliyi üzr görmürsə, hüccət nəyə görədir? Üzr olub olmamasına baxmır. Yox, hüccət ona görədir ki, onda olan cahilliyi aradan qaldırmaq. Qaldırmaq. Bu məsələdə cahilliyi görmürsə, olmayan bir şey nəyi qaldırsın? Deyirsə, aydındır. Yəni nə deyirəm, qardaş, bu, ümumiyyətlə, mən belə bir şey deyim. Yəni, biz dünənəcən, bu şit söhbəti ortaya çıxanacan, Şeyx Salih Əl-Fozanın adından və o başda olmaqla digər Saud alimlərinin adından danışan onlarla, yüzlərlə adamlar gördük ki, dünənəcən Şeyx Salih Əl-Fozandan kənara çıxmırdılar. İşit söhbətində o da vurdular. Niyə? Bax, dünənəcən adla tanıyırıq həmin adamları Bakıda və müəyyən regionlarda. Ad tanıyırıq. Biri getdi Suriyada oxudu, gəldi, biri Misirdə. Yəni, bir il, iki il, bir ay, iki ay, nəysə. Bu fitnənin başında olanlar idi. Danışanda və sən deyən deyirdilər. Deyir ki, qardaş, mən yetə küfürsü deyirsən. Şeyx Salih Əl-Fozan belə deyib, mən də belə deyirəm. Mən təkfirçəmsə, o da təkfirçidir. İşit söhbətində qayıtdı, dedi ki, bir cümlə işlətmişdi biri. Demişdi ki, saray sirkələnəndə fətvalar çövrülür. Və alimləri dünənəcən, hansı ki onların adı ilə danışırdı, bir ucudan tutma hamısını elədi saray alimi. Bir adamdan söhbət getmir və bir çoxsu. Və qəbul eləmədilər. Yəni, bu, bilirsiniz, biri var, qardaş, biri var. Bu, bidət əlinin vəsbidir. Əhlüsünlə əqdəsini qurur. Əhlüsünlə dəlilə baxır, dəlil üzərində əqdəsini qurur. Bidət əhli əqdə qurur, sonra dəlil axtarır. Bu əqdəsini qurub. Bu sadəcə olaraq dəstək axtarır ki, yəni özünə qalxan, nə edim ki, mənə dəyməsin də zərbə. Bu, budur. Yoxsa lazım olanda onu da vuracaq. Bir misal deyim isə, keçən başıma gələn rayonların birinə gedirik. Deməli, dəvət üçün yəni gedirik. Arxada qardaşlardan birinə bir qardaş zəng elədi ki, əxi, yanımda filan kəsdi. Adını çəkmək istəmirəm. O da Bakıda bu şeylərin dəvətini aparanların başında gedir. Yanımda filan kəsdi, mənimlə filan-filan mövzularda söhbət edir, şübhə salıb. Nəsə, qardaş mənə işarə elədi ki, əxi, danışarsın. Ondan sonra ki, indi yanındadır, dedi, hə. Bu qardaş da zəng edib həmin qardaşa ki, bəzi sualı da arxada oturub, mən də qardaşına qabaqda. Qardaş mənə işarə etdi ki, əxi, danışarsan ona. Dedim, ver. Nəsə, bu qardaş ona dedi ki, ver ona, aç, qoy səs deyə. Qoydu. Və verdi mənə. Nə götürdüm və bilmir mən danışıram buna. Amma o həmin yerdə belə məşhur adamdır. Deməli, söhbət bu mövzular idi. Deməli, nəsə, bilmirəm, yəni bu yəni cahillik üzr olub olmaması və bu söhbətlərinə necəsə oldu, mən buna qayıtdım, dedim ki, qardaş, belə bir sual verdim. Çünki mən də bunu tanıyıram, fikirlərini bilirəm ki, məsələn, bu adamın, tutaq ki, məsələn, Saudiya kralı barədə bunun fikri nədir, əqidəsi, zad onu kafir görür, ya görür, yəni bunları bilirəm. Şəxsən belə qiyabi tanıyıram. Nəsə, buna mövzu cahilliyin üzr olması məsələsidir.
Bir də mövzunu saxladım, buna qayıtdım, sual verirəm ki, həmin bu təkfir dəvətçisinə. Deyirəm, qardaş, sən Saudiyadakı alimləri, ləcnə başda olmaqla, Şeyx Salih Əl-Fovzan, müftü başda olmaqla, Saudiya alimlərini, yəni elm əhli kimi, alim kimi, sələfin, əhli sünnə, yəni cəmatın imamları kimi qəbul edirsən, dedi, ona söz, qardaş, onların gözümüz üstə yeri var. Yəni, onların sözünün üstünə söz yoxdur. Bax, belə də deyir. Bu, amma bilmir. Mövzu çünki bu mövzudur. Cahilliyin üzrə olub olmaması. Və cəmatla da danışanda bunlarla danışır. Qayıtdım, dedim, qardaş, mən sənə bir dənə sual verim. Mövzudan kənar. Sonra mövzuya qayıdacaq yox. Dedi, buyur. Dedim, qardaş, sən Saudiyan kralını nə görürsən? Dedi, kafir. Dedim, qardaş, o bayaqları adlarını çəkdiyin Saudiya alimləri onu kafir görəni nə görürlər? Yəni, bayaqları adlarını çəkdiyin alimlər var, ha? Hansı ki, cəmatın gözünə soxursan, o alimləri görə sən xavaricsən. Qatib isə mənədir, vallaha, qardaş. Allah. Və bu söhbətə də 4 dənə qardaş şahiddir maşında. Biri də telefon o biri tərəfində eşidir. Qatib dedir ki, alimdir də xəta edə bilməz. Dedim, salam aleyk. Bu, əqidə qurub. Özünə qalxan üçün, bu, olan hadisədir. Və bu, adam yaşadığı yerdə təkfirdə dəvətçidir. Birinci Saudi alimləri soruşuram, dedim, bəlkə fikir dəyişik, gördüm, yox, hələ fikri budur. Deyirəm, kural deyir, kafir. Deyirəm, qarşı, Saudi alimləri onu kafir görəni nə görürlər? Alimlər də xəta eləyə bilməzlər, məsumdurlar. Necə, başa düşmədim. Onda elə çıxır ki, sən məsumsan. Sən xəta eləyə bilməzsən, sən meyyarsan. Hansı alim xəta edib, etməyib, bunu sən təyin edirsən, sən nəfsün. Başa düşdün, sən nəfsün təyin edir bunu. Xoşba gələndə əla, xoşba gəlməyəndə xəta eləyib. Yəni, sən dediyin alimlərə görə, sən özün xavar içsən. Budur, yəni, məsələ budur. Ona görə məsələləri bu şeylərin üzərində qurmayın, dəlil üzərində qurmayın. Bir də axırın dostlar deyirlər ki, siz tağutu inkar etmirsiniz. Deyin, elə biz elə 15 ildir tağutu inkarlıydı, yəni namaz qılandan, 20 ildir, elə ibadətə yəni ki, gələndən tağutu inkarlıydı. Bəzilər sual verirsən ki, yaxşı sən tağutu deyəndə nəyi nəzərə tutursan, sırazı gəlir ki, Allahın hükmü ilə hükm verməyənlər. Yəni, inkar, yəni, neyini yəni? Yəni, onun əsası yadından çıxardıqlar ki, Nuh aleyhissalamdan, Rasulullah sallallahu aleyhissaləmə qədər bütün peyğəmbərlər Bəli. Hansı tağuta qarşı? Hətta lap onu, ondan əlavə, lap elə hakimiyyə məsələsinə gəlir. Lap hakimiyyə məsələsində tağutu inkar etmirsən. Yəni, yaxşı, neyini yək ki tağutu inkar olsun? Təkfirləməyə lazımdır. Da demədə, amma fikir ver. Fikir ver, bu hilədir. Demir, ha, səni gəlib demir ki, sən hakimləri niyə təkfirləmirsən? Belə demir. Çünki bu biraz burada təkfirin iyi gəlir. Yaxşı səslənmir də, çünki belə desən hamı qaçacaq. Biraz daha başqa don göndirir. Deyir ki, sən niyə qora tağutu inkarləmirsən? Tağutu inkarləmək, biz tağutu inkarlayırıq. Yəni, məsələn, bizdə nə qədər qanunlar var ki, şəriyyətə müxalif, biz ondan inkarlayırıq. Yəni, şəriyyətə müxalif olan hər şey inkarlayırıq. Nə tağutdan hər şey inkarlayırıq. Yəni, söhbət ondan gedmir, evimizin içində də hər münkəri inkarlayırıq. Ümumiyyətlə, münkəri inkarlamaq dinimizin əsasıdır. Hə, hündür sən deyirsən, tağutu inkar, yox, biz tağutu inkarlayırıq, biz hər münkəri inkarlayırıq. Amma yox, bunun dərdi başqadır. Bu sadəcə deyə bilmir ki, sən niyə qura hakimləri təkfirləmirsən, çünki bu biraz ağırdır, biraz başqa don göyindirir. Deyir ki, sən nə üçün tağutu inkarləmirsən? Hə, biz də deyirik ki, sən tağutu inkar eləmirsən deyəndə, nəyi nəzərdir? Tağutu inkar, tağut geniş məfhumdur və nə tağutdursa biz o inkarlayırıq, nə münkərdirsə biz o inkarlayırıq. İstər evimizin içində olsun, istər çölündə olsun, istər öz nəfsimizlə bağlı olsun, kimlə əlaqəli olur olsun. Amma məsələni qaytarsan təkfirə, yəni sənin dərdin budursa, bu artıq başqa mövzudur, bu mövzunun da ki, öz necə deyərlər yeri var, yöntəmi var. Qısaca zəhmət olmasa, iki dənə sözə, yəni ki, qısaca olaraq bir tərif verir zəhmət olmasa. Təkfirçi kimdir, xavariş kimdir? Əslində təkfirçilər, yəni elə xavaricdirlər. Yəni xavaric, təkfirçi sadəcə olaraq
xavariclər belə deyək də daha geniş anlam olduğuna görə və müasir məsələn ixvanlar və ixvanlar özləri və onların mislində olan bidətçilər onlar xavariclər. Alimlər deyir ki, ixvanlar müasir xavariclər. Amma onların çoxu təkfirçi deyil. Niyə? Çünki məsələn mən Misirdə olanda ixvanları görürdüm. İxvan təkfirçi ilə iman küfür babında mübahisə edir. Təkfirçi ona murciə deyir. Amma hər ikisini niyə görə bilirsən? Çünki ixvanların mən görürdüm ki, bir çoxsunun iman küfür babında namaz qılmayanda müsəlman görür. Hələ başqa məsələ demir, amma cahillik, üzülsat, heç bir problem yoxdur. Nə problem nədir? Hakimiyyət, xuruc, mitinglər, bu xavariciliyidir ya yox? Xavariciliyidir də. Elə əslində belə baxanda xavariciliyin əsli hakimlərə qarşı xuruc etmək hakimiyyə üzərində qurulub. Fikir versən, bu təkfirçi deyil, amma xavaricdir. Ona görə xavaric daha geniş anlamdır. Və onun içərisində qruplar var ki, yəni o adam ki, tutaq ki, məsələn, sırf dəvətini, əqidəsini hakimiyyə üzərində qurubsa, bu başqa bir şeydir. Birisi var cihad üzərində qurub. Birisi var təkfir üzərində qurub. Buna deyirlər təkfirçi. Bunun işi gücü budur. Bəziləri var cəmaatü tavaqquf. Tavaqquf, duran cəmaatlar. Deyir, bilmirəm, nə müsəlman deyirəm, nə kafir deyirəm. Mu'təzilənin əqidəsi. Bu, ümumiyyətlə, mu'təziləyə gedib çıxır. Aydındır. Mənzilə beynəl mənzilə deyil. Hə. Ta ki, mənə yəqin olanacan ki, bu müsəlmandır, bu nə əqidədir. Bu, bilsən, hamısı nədən dəxil? Bunlar, qardaşlar, fəlsəfədir. Bu, Yunan fəlsəfəsi var, Aristotel. Bəhəmi şeylərdir. Sadəcə, təkfir üzərində fəlsəfə qurur. Biri, nə bilim, filan məsələdə də, qardaş, əhlüsünə əqidəsi var. Bayaqlar, dedim, əqidə kitabları var, əhlüsünə əsasları var. Bu, əqidəni bilməməzlikdən insan bir dərə məsələ götürür. Bir dərə fikir beyninə gəlir, vəsvəsədir, nəcə Allah bilir. Ümumiyyətlə, bütün bidət firqələri belə çıxıb. O bidət firqələri var, biz deyimiz var, rafisilik, xavar, onlar hamısı bir fikir olaraq çıxıb. Birinci fikir gəlir, sonra yavaş-yavaş böyüyür, sonra onu müdafiə edənlər. Təsəvvürlə, Azərbaycanda ən axmaq bidət firqəsi çıxsın, 5 ildən sonra görəcəksən ki, ona tabi olanlar var. Məsələn, bir dənə bidət firqəsi çıxsın ki, toyuqa ibadət edənlər. 5 ildən sonra, vallahi, görəcəksən, 20 nəfər tabi olub ona. Toyuqa ibadət edirlər. İnsan belədir. Ona qədər bunlar hamısı qardaş fəlsəfədir. Bu din deyil. Bu din deyil. İslam nə əlaqəsi yoxdur. Sünnə bu əqidəni bilməməzlikdəndir. Kimsə hardansa şübhə. Və də fikir verin, bu əsrdə bu təkfir qrupları var. Ha. Görün, necə şaxələndi. Bir-birinə bir fikir ötürdü, bu fikrin üzərində bir dənə xəyallar, fəlsəfə qurdu, bir dənə qrup çıxdı buradan. Buradan bir dənə qığılcım düşdü bura, o qığılcım bir dənə burada o əmələ gətirdi. Bir dənə firqə burada çıxdı. Və belə-belə cürbəcür firqələr.